Düzgün qidalanma sağlamlığın ən əsas şərtlərindəndir. Təsadüfü deyil ki, xəstəliklərin böyük əksəriyyəti düzgün qidalanmamaq nəticəsində yaranır. Belə olduqda orqanizmdə maddələr mübadiləsi pozulur. Təəssüf ki, əhalinin xeyli bir qismi qidalanma qaydalarından xəbərsizdir. Gündə neçə saat ac qalırsınız ən çox qalanda? Maksimum 4 saat. İşte olanda adam başı karışık olur, o kadar da adam hiç yemeği fikirleşmir. Her gün birden böyle bekarçılık olanda, onda adam istiyor yine bir şey atsın ağzına. Sizce sağlam gıdalanırsınız yoksa necə? Yok, sağlam gıdalanmır. Yok, proteinler, karbonhidratlardan uzak olurum, çalıştığım kadar. Çok şeker olmasın, protein, karbonhidrat balansı olsun. Günde neçə dəfə qidalanır? Bir dəfə fast foodla qidalanıram. Dərsə gedirəm, deyə vaxtım olmur. Hər gün fast food yeyirsiniz? Yox, ev yeməklərdə yediyimiz olur. Sağlam qida deyəndə, əlbəttə ki, hamımız sağlam qida istəyirik, olsun. Nə bilim, gözümüz nə görür, alırıq. Bəs ac qalmadan sağlam qidalanmanın yolları hansılardır? Mütəxəssislər bildirir ki, bu zaman prinsipləri gözləmək mütləqdir. Uzun müddət ac qalmaqsa təhlükəlidir. Çünki normal qidalanmaya keçdikdən sonra insanların 80%-i əvvəlkindən daha çox yeməyə başlayır. Rasional qidalanmanın təmin olunması üçün biz istehlak etdiyimiz qida məhsullarına qarşı çox diqqətli olmalıyıq. Burada əsas məsələ maddələr mübadiləsinin gedişatına müsbət təsir göstərən, yəni onu sürətləndirən qida maddələrinə söhbət gedirsə, zülalları xüsusilə qeyd etmək lazımdır. Zülal ehtiva edən qida məhsullarına isə ət, çərəzlər, paxlalı bitkilər, dəniz məhsullarını, yumurtanı aid edə bilərik. Diyetoloq Tutu Zeynalova deyir ki, az qidalanmaq və ya heç qidalanmamaq kimi pəhrizlər var, lakin onlar ciddi fəsadlar doğura bilər. Uzun müddət davam edən mikroelement və vitamin çatışmazlığı xəstəliklərə səbəb olur. Mədə bağırsaqda problemlər yaranır. Birdən-birə ac qalanda hətta az insanlarda da qaraciyər pillənməsi baş verə bilər. Sağlam olmayan pəhrizlər nəticəsində orqanizm lazımi vitamin və mineralları almır, nəticədə immun sistemi zəifləyir. Biz gündə bir dəfə qidalanan insanlar ki var, onlarda xüsusilə biz daha sonra sağlamlıq problemləri görürük. Çünki bir öyündə biz istər-istəməz orqanizmin ehtiyacı olan bütün vitamin mineralları ona verə bilmirik. Buna görə də yaxşı olar ki, əgər siz mütəxəssislə proqrama girə bilmirsinizsə, o zaman 3 dəfə qidalanın, sadəcə yeməklərin arasındakı fasiləni 4 saatdan çox etməyin, 4 saatdan az etməyin daha doğrusu, yəni ki, minimum 3, yaxşı olar ki, 4 saat yeməklərin arasında fasilə olsun. Gündə 3 dəfə qida qəbul etdikdə 2 dəfə də salat yemək lazımdır. Kök, kələm, pomidor, cəfəri, sarımsaq, çuğundur və onun yarpağından istifadə etmək daha faydalıdır. Qidalanan zaman soğana üstünlük verin. Bişmiş xörəkdən imtina edə bilmədikdə onunla bərabər salat yeyib, təzə şirələr, it burnu, moruq və qara qarağat yarpaqlarından dəmlənmiş çay için. Qidaları mümkün qədər çox çeynəyin ki, orqanizm həzm olma prosesinə az enerji sərf etsin. Günay İlqar qızı, Emin Tağıyev, Təli Səhər.